Bir daha xoş gördük sizi, dəyərli tamaşaçılarımız. Bəli, canlı yayımımızın ilk dəqiqələrindən də qeyd etdiyim kimi, bugün sertifikatlaşdırma prosesinin test imtihan mərhələsinin təhsil verənlərin, daha doğrusu sertifikatlaşdırma prosesinin test imtihan mərhələsinin ikinci günü yaşanır və dünəndən etibarən artıq bu prosesə start verilib və proses sabahda davam edəcək. Məlumat üçün bildirim ki, ilkin mərhələdə Bakı Şəhər üzrə Təhsil İdarəsi, Abşeron, Xızı, Gəncə, Daşkəsən, Quba, Xəçmaz regional təhsil idarələrinin tabeliyində olan ümumi təhsil müəssisələrinin 11 mindən çox ibtidai sinif müəllimi məhz sertifikatlaşdırma prosesində iştirak edir. İmtihan deməli, Bakı, Sumqayıt, Gəncə şəhərləri və Xaçmaz rayonu daxil olmaqla 8 mərkəzdə təşkil olunur. Və canlı yayımımızın qonaqları var ki, biz onlarla müəyyən məsələləri müzakirə edəcəyik və qonaqlarımızı vaxt itirmədən sizə təqdim etmək istəyirəm. Təhsil İnstitutunun İnsan Resursları Mərkəzinin direktoru Nurlan İsmail Bəyli, xoş gəlmişsiniz. Və Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdürü Cəsarət Məlim Valehov sizə xoş gördük. Nurlan müəllim, ilk sualım sizə olacaq. Gəlin ümumi imtihan prosesi haqqında danışaq. Sualların çətinlik səviyyəsini müzakirə edək. Neçə dəqiqə vaxt verilir? Neçə sual tərtib olunub? Bu haqda həm bizə, həm də dəyərli tamaşaçılarımıza məlumat verərdim. Əvvəlcə xoş gəlmişsiniz bizim ən böyük imtihan mərkəzimizə. Qeyd etdiyiniz kimi artıq dünəndən etibarən proses başlayıb. Olduqca sevindirici məqamdır ki, müəllimlərimizin prosesə marağı davamiyyəti olduqca yüksəkdir. Artıq dünən 5183 müəllim prosesdə iştirak etmişdir. 96%-ə yaxın bir davamiyyət qeydə alınmışdır. Bugünkü davamiyyət dünənkindən də yüksəkdir. İlk seans üzrə 2280 namizəd dəvət olmuşdu və 2240 namizəd artıq prosesdə iştirak edir. 98%-dən artıq bir davamiyyət qeydə alırıq. Qaydalara müvafiq olaraq namizədlərə 120 dəqiqə vaxt verilir. Hər bir düzgün cavablandırılmış sual 1 balla, yanlış cavablandırılmış və ya cavablandırılmamış suallar isə 0 balla qiymətləndirilir. İlkin rəqəmlər onu göstərir ki, müəllimlərin böyük bir hissəsi kifayət qədər yaxşı nəticələr toplayırlar. Bu bizim üçün olduqca sevindiricidir. Davamiyyət olduqca yüksəkdir. Bunlar hər biri xoş məqamlardır. Namizədlərə 60 sual təqdim olunur. Bu 60 sualın 50-si ixtisas, 10 sual isə metodika bölməsinə əhatə edir. Nəticələr hər iki kifayət qədər yaxşıdır. Nurlan müəllim, dünəndən etibarən bir sıra belə deyək də, tamaşaçılarımızın ağlında qalan müəyyən sual işarələri var idi ki, bunlar keçid balı, ümumiyyətlə imtihan suallarının sayı ilə bağlı idi. Bunları gəlin bir daha dəqiqləşdirək bugün, zəhmət olmasa. Qeyd etdiyiniz kimi, bu hələ prosesin ümumiyyətlə test mərhələsidir. Bəzən onu da unuduruq ki, hələ bizim müəllimlərimizin müsahibə mərhələsi də gözləyir. Qaydalara müvafiq olaraq, Nazirlər Kabineti tərəfindən təsdiqlənmiş qaydalara müvafiq olaraq keçid balı 30 bal olaraq müəyyənləşdirilib. Yəni 30 bal toplamış müəllimlərlə biz artıq müsahibə mərhələsində təkrar görüşəcəyik. Bilirsiniz, sertifikatlaşma mərhələsində daha bir qərar, mühüm qərar Cənab Prezidentin əmək haqqı ilə bağlı imzalamış olduğu fərmandır. Bu fərmanda qeyd olunduğu kimi, əgər bir müəllim 30 baldan yüksək nəticə toplayırsa, o əmək haqqına 10% artım almış olacaq. Əgər nəticə 50 baldan yüksəkdirsə, yəni 51 və daha yüksək bal toplamışsa müəllimlərimiz, onların əmək haqqına 35% artım olunacaq. Amma bir məqamı unutmayaq ki, müəllimlərin hələ müsahibə mərhələsi var, bir daha xatırlatmaq istəyirəm. Həm test, həm müsahibə mərhələsindən keçmiş müəllimlərimiz sertifikatlaşdırmadan uğur əldə etmiş müəllimlər olacaq və onlar növbəti 5 il müddətində öz müəllimlik fəaliyyətinə davam edə biləcəklər. Təşəkkür edirəm. Çox sağ olun, ətraflı məlumat verdiniz və mən Cəsarət müəllimlə həm söhbət olmaq istəyirəm, təşəkkür edirəm. Cəsarət müəllim, sizi də xoş gördük. İlk öncə sizin duyğularınızı alaq. Bugün sertifikatlaşdırma artıq dünəndən start verilibdir və mən bilirəm ki, dünəndə siz canlı olaraq burada iştirak edirdiniz, yəni prosesi izləyirdiniz. Həm bunun haqqında, həm də ümumi qaydalar haqqında bizə məlumat verərdiniz. Buyurun. Təşəkkür edirəm. Şübhəsiz ki, Azərbaycan təhsil tarixində ilk işi bizim komanda icra edir. Bu münasibətdən həm bizim həmkarları, həm də müəllimləri təbrik edirəm. Yəni, sertifikatlaşmadan öncə bəzən sosial media kanallarında belə miflər var idi ki, bu müəllimlər üçün son gündür sanki. Burada hər bir müəllimin gəlib kəsilmək üçün gəlirlər və bu çox yaxşı olmayan bir şeydir. Amma gördüyünüz kimi, ötən gündə gördüyünüz kimi çox sayılı sertifikatlaşma iştirakçılarının da əfəru üyəsindən siz də gördünüz, bölüşdüyünüz kimi burada belə bir hal yoxdur. Müəllimlərin demək olar ki, böyük əksəriyyəti həm keçid balını yığıblar, həm daha yüksək bal toplayıblar və bu da onların vəzifə maaşlarına əlavələr yardım edəcəkdir. Mən səhv etməmsə, ötən gün elə təkcə 15 nəfər ən yüksək 60 bal toplamışdır və burada bir məqamı da qeyd edim, bayaq həmkarım da onu təxminən dedi.
biz böyük insan axını, yəni sertifikatlaşmaya cəlb olunmalı olan müəllimlərin axını görürük. Yəni, ötən gün bu 96%-ə yaxın idi. Bütün gün ərzində müəllimlərin 96%-i sertifikatlaşmada iştirak ediblər. Bu çox yaxşı rəqəmdir. Bu həm bizim müəllimlərimizə olan bizə inamdır, həm bizim onlara inamımızdır. Çünki bu inam olmadan çalışmaq olmaz. Və mən bir də ötən gün o təəssüratları onlarla canlı görüşəndə bir şey hiss elədim. İnsanlar artıq sistemin qoyduğu qaydalara inanırlar və onlar düşünürlər ki, bu yaxşı işdir və onların inkişafı üçün, təhsilin daha yaxşı, keyfiyyətli təşkil olunması üçün bu vacib alətdir. Yəni, burada hər hansı başqa düşüncə, başqa yəni dırnaqarası düşüncə yoxdur. Və bugün də sevindirici rəqəmdir, məsələn, biz səhər saat 10-da başladıq və yaxud gördüyünüz kimi 98%-dən yuxarı müəllim sertifikatlaşdırmada, yəni o seansda, çağırılan seansda iştirak edib. Mən bu münasibətlə müəllimlərimizi bir daha təbrik edirəm. Yəni onlar yekdilliklə bu prosesə qoşulurlar, bu prosesə iştirak edirlər. Burada mən səslənmək istəyirəm ki, harda ki nəticələrlə bağlı müvafiq ortaq balı toplaya bilməyən müəllimlərimizlə bağlı onu demək istəyirəm ki, bu görüş belə bir hər hansı bir həyəcanlanma, xüsusi təşvişə düşməyə belə bir zəmin yoxdur. Çünki Təhsil Nazirliyi bunu əvvəllər də dediyi kimi, indi də bir daha təkrar etdiyim kimi, bu mövzuda dəstək alətlərini təşkil edəcək, təşviq edəcək. Yəni, biz müəllimlərimizi belə bıraxmayacaq, yalnız bıraxmayacaq. Onlarla işləyəcək, onlara lazım olan gərəkən təlim alətlərini təşviq edəcək, onlarla bərabər olacaq. Təhsil İnstitutu bununla bağlı çeşidli alətlərini biz növbəti ayda yəqin, sentyabr ayından başlayaraq biz elan edəcəyik. Ona görə də bu bir təkmilləşmə prosesidir. Bu bir səriştələrin artırılması üçün önü görmək prosesidir. Bu biraz bu həm də bizə bir data verir ki, biz harda yəni növbəti pillələrdə o təhsil siyasətinə bağlı alətlərimizi necə təkmilləşdirək, onları necə səfərbər edək və kimə fərdi ehtiyacları uyğun olaraq necə kimlə davranaq. Yəni, mənə elə gəlir sertifikatlaşmanın ana fəlsəfəsi buna bağlıdır. Və burada hər hansı bir, ümumiyyətlə, kəsilmə, işdən çıxarma, nə bilim, işdən qovulma, məncə bu alətdə, bu ifadələr sertifikatlaşdırma anlayışının yanında yer almır. Yəni, mən bir daha uğurlar arzulayacağım və Təhsil TV komandasına da təşəkkür edirəm ki, onlar səhər saat 8-də müəllimlərdən daha tez gəlirlər bura. Bu prosesdə bütün yayımı təşkil edirlər və uğurlar olsun. Təşəkkür edirik. Çox sağ olun, minnətdaram və dəyərli tamaşaçılarımız bir daha qeyd etmək istəyirəm ki, bugünkü canlı yayımımızın qonaqları Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektoruna müdiri Cəsarət Valihov və Təhsil İnstitutunun İnsan Mərkəzləri İnsan Resursları Mərkəzinin direktoru Nurla Məlim İsmail Bəyli idi ki, hər iki qonağımız məhz müəyyən suallara cavab verdilər. Təşəkkür edirik hər ikinizə. Bəli, dəyərli tamaşaçılarımız, bir daha burdan qeyd etmək istəyirik ki, təhsil verənlərin sertifikatlaşdırma prosesinin keçirilməsində əsas məqsəd təhsil verənlərin bilik və bacarıqlarının yoxlanılmasıdır, onların peşəkarlıq səviyyələrinin yoxlanılmasıdır. Və onlara və hal-hazırda da imtahan prosesi gedir və onlara ayrılmış 120 dəqiqə vaxt ərzində onlar sualları cavablandıracaqlar və 60 ballıq qiymətləndirmə, deməli 60 sual daha doğrusu tərtib olunub. Bəli, tərtib olunub və hər düzgün cavab 1 balla qiymətləndirilir. Biz də Təhsil TV olaraq bütün namizədlərə uğurlar arzulayırıq. Nəinki imtahanda, elə pedaqoji fəaliyyətlərində də hər bir müəllimimizə uğurlar arzulayırıq. Təşəkkür edirik.